olan bir çox insanın özünə dini lider hesab etdiyi şəxsdir. Bu baxımdan Xameneyinin istər Azərbaycanda, istər dünyanın müsəlmanlar yaşayan digər ölkələrində təsir imkanları mövcuddur. Azərbaycanın da Şiə camiyəsi Xameneyə siyasi kimlikdən çox dini lider kimi yanaşdığından Rəşad Dağlının meyxana ilə onu tənqid etməsi insanların vicdan və din azadlığına, dini inanclarına müdaxilə kimi başa düşülür. Rəşad Dağlı da öz növbəsində bunu başa düşdüyü üçün üzr istəməyi məqsədə uyğun hesab edib. Bunu AK Partiyanın sədri Tural Abbaslı, Rəşad Dağlının meyxanada Ayətullah Xameneyni ilə bağlı fikir səsləndirməsinə münasibət bildirərkən deyib. Bu, bir tərəfdən onların daxili işidir. Onlar da öz fəaliyyətlərini analiz edirlər və nəyin necə olmalı olduğunu düşünürlər. Burada Rəşad Dağlıya və onu buna məcbur edənlərin hərəkətlərinə qiymət verməyi doğru hesab etmirəm. Bu, onun öz qərarıdır. Çıxış edib, meyxana deyib, sonra da öz qərarı ilə üzr istəyib, öz seçimidir, Abbaslı bildirib.